Hər kəsə salam, kanalımıza və yeni videomuza xoş gəldiniz. Tanınmış xanəndə Elnarı Abdullayevanın qızı Xədicə həyat yoldaşı ilə birlikdə fotosunu Instagram hesabında izləyiciləri ilə paylaşıb. Qeyd edək ki, Xədicə evliliyindən bir müddət sonra həyat yoldaşı ilə birlikdə Instagram səhifəsində tez-tez fotolarını izləyiciləri ilə bölüşür. Biz də həmin görüntünü sizlərə təqdim edirik.